Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycan Respublikasının Ali Təhsil Müəssisələrində Ali Təhsilin Bakalavriyat, Əsas Baza Ali Tibb Təhsili səviyyəsində əyani formada təhsil alan, təhsildə yüksək nailiyyətləri olan 100-100 nəfər tələbə üçün Əheydər Əliyev adına təqaüdə təhsis edilib. Mansit az xəbər verir ki, Azərbaycan Prezidenti İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Bu sərəncamın birinci hissəsilə təsis edilən təqaüd Azərbaycan Respublikasının Elm və Təhsil Nazirliyi tərəfindən dövlət büdcəsinin vəsaiti hesabına 3000-3000 manat məbləğində bir dəfəlik veriləcək. Nazirlər Kabinetinə bu sərəncamdan irəli gələn məsələləri həll etmək tapşırılıb.